Əziz dostlar, uca Allah şükürlərimizdən biri də ona ən sevimli əməllərlə ibadət etməyimizdir. Bu da namazdır. Uca Allah buyurub: "Namazları və günortadan sonraki orta namazı qoruyun və Allah qarşısında mütəhəlliklə durun." Əziz dostlarım, bəs siz namaz qılmağı bilirsinizmi? Namaza başlamazdan əvvəl bir neçə şeyə hazırlaşmalıyıq. Belə ki, dəstəməz alır, təmiz paltar geyinir, təmiz yerdə durur, üzü kibləyə yönəldirik. Bundan sonra qəlbimizdə namaz qılmağa niyyət edirik, sonra əllərimizi qulaqlarımıza qədər qaldırıb, təkbir getdirərək Allahu əkber deyirik. Sonra sağ əlimizi sol əlimizin üstünə qoyuruq və istiftaḥ duasını oxuyuruq. Subhanakəllahumma və bihamdikə və tərəkəsmukə وتعالى جدك ولا اله غيرك وفاتحه سوره ثم قرانا هرانسيه سوره نقرا اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين اياك نعبد واياك نستعين اهدنا الصراط المستقيم صراط الذين انعمت عليهم غير المغضوب عليهم ولا الضالين امين بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد Sonra rükü edib Allahu ekber deyirik. Və rükuda 3 dəfə subhana rabbiyal azim deyirik. Sonra səmi Allahu limen hamide, Rabbana ولك الحمد deyərək rükudan qalxırıq. Sonra Allahu ekber deyərək səcdəyəcəyik və səcdədə 3 dəfə subhana rabbiyal a'la deyirik. Sonra təklil gətirərək düz otururuq və Rabbighfirli, warhamni, wa'afini, warzuqni deyirik. Sonra ikinci dəfə təkbir gətirərək səcdədə 3 dəfə Subhana rabbiyal a'la deyirik. Sonra ikinci rükətə qalxırıq və birinci rükətdə etdiyimizi tam yerinə yetiririk. Lakin ikinci səcdədən sonra oturub təşəhhüd duasını bitirənə qədər oxuyuruq. Attahiyyatu lillahi was-salawatu والطيبات. السلام عليك أيها النبي ورحمة الله وبركاته. السلام علينا وعلى عباد الله الصالحين. أشهد أن لا إله إلا الله وحده لا شريك له. وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم. إنك حميد مجيد اللهم بارك على محمد، وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم، إنك حميد مجيد سرى بوث الأصبر اللهم إني أعوذ بك من عذاب جهنم ومن عذاب القبر ومن فتنة المحيا والممات ومن شر فتنة المسيح الدجال Sonra sağa dönüb "Əs-sələmu aleykum və rəhmetullah" deyərək salam veririk və sonra yenidən sola dönüb salam veririk. Əgər namaz məğrib namazı kimi üçlükətlidirsə, birinci təşəhhddən sonra üçüncü rükətə qalxırıq. Orada yalnız Fatiha surəsini oxuyuruq. Sonra rükə edib səcdə edib axırıcı təşəhhddə otururuq. Əgər namaz işa namazı kimi 4 rükət olarsa, 4-cü rükədə qalxırıq, oturub təşəhhüdü tam şəkildə oxuyuruq. Sonra sağ tərəfimizə salam verib, əs-sələmu aleykum və rəhmetullah, və sol tərəfimizə salam verib, əs-sələmu aleykum və rəhmetullah deyirik. Beləliklə biz Allah üçün olan namazı doğru şəkildə yerinə yetirmiş olduq. Allah bizdən və sizdən qəbul etsin. Əs-sələmu aleykum və rəhmetullah.